İndi isə riyaziyyat müəllimi olan Sənan Babayevi mükafat üçün biz səhnədə gözləyirik. Sənan bəy, səhnəyə yaxınlaşın zəhmət olmasa. Sənan bəy abituriyent, MİQ və liseylərə hazırlıq üzrə peşəkar müəllimdir. Yüksək nəticə üçün ona müraciət eləyə bilərsiniz. Buyurun. Xoş gəlmisiniz. Necəsiz? Mən sizi təbrik eləyirəm və gələcək fəaliyyətinizdə də bol-bol uğurlar arzulayıram. Tələbələriniz daim yüksək nəticələr göstərsin. Salam, hər vaxtınız xeyir. Dəyərli layihə rəhbərləri, dəyərli tədbir iştirakçıları. Mən artıq 20 ildir ki, riyaziyyat müəllimi kimi fəaliyyət göstərirəm. Şükürlər olsun, bu müddətdə neçə-neçə riyaziyyatçı şagirdlər yetişdirmişik. Hətta ölkəmizin hüdudlarından kənarda da olimpiyadalarda bizi təmsil eləyən, hətta öz ixtisasları üzrə xarici dövlətlərdə fəaliyyət göstərən şagirdlərim var. Şükürlər olsun ki, hələ də uğurun davamı gəlir və bu mükafatı mənə layiq gördüyü üçün təşəkkür bildirirəm. Onu da demək istəyirəm ki, bu mükafatı qazanmağımda təkcə mənim yox, həm şagirdlərimin uğurudur, həm də müəllim əməyinə dəyər verən, müəllimi hər daim diqqətdə saxlayan dəyərli valideynlərin uğurudur. Bu arada mən 2024-cü ildə də layiq görülmüşdüm. Həqiqətən təşəkkür edirəm, var olasınız. İndi isə bu qazanacağım, deyək ki, bu hədiyyəni, mükafatı, bəli, öz övladlarıma həsr eləyirəm. Sağ olun. Təşəkkür eləyirik və yeni-yeni uğurlar arzuluyoruz sizə.